Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Mardonsun binasında Misir Parkının yanı və 2-9 saylı məktəblərin 50 metrlik məsafəsində. Mənzilimizin qonaq otağı və qonaq otağının baş istiqamətində mətbəx yerləşir. Ümumi sahəsi 60 kvadrat, ipoteka yararlı bir mənzildir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Burada belə bir TV stent yığılıb, mətbəx mebeli tam şəkildə quraşdırılıb aksesuarlarına qədər. İşıqlı bir mənzildir. 10 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Mənzilimizin ilkin qiyməti 127 min manatdan ibarətdir. Burada mənzilimizin yerləşir yataq otağı və yataq otağından eyvanına çıxışı var. Kombi aparatı quraşdırılıb. Qazın sayğacı kombi aparatı. Və burada yerləşir üçüncü otağımız. Uşaq yataq otağı. 60 kvadratlı 3 otağa düzəlmə bir mənzildir, qubçalıdır. Təmir zamanı bahalı materiallardan istifadə olunub və 3 otağa düzəlmə bir mənzildir. Giriş hissəsi və giriş qapısı seyf qapıdan ibarətdir. Burada yunma otağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb, asma tavanla yığılıb. Müasir təmirli bir mənzildir. 60 kvadrat, 3 otağa düzəlmə bir mənzil qubçalı, ilkin qiymət 127 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.